Herkese salam, kanalımın baxımlı ve dəbli kızları. Bugün sizlere 2020-ci ilin yaz-yay ayakkabı kolleksiyasını təqdim edeceğim. Videomuzu izlemeden yeni sezon ayakkabısı almağa tələsməyin. Çünkü bu sezon dəb 90 dərəcə değişir. Belə ki, bu ilin yaz-yay kolleksiyasında həm retro tərz geri dönür, həm də fərqli dabanlar tez-tez karşımıza çıxacaq. Və ən əsası ucu dördkünc olan ayakkabılar bu ilin dəbidir. Bu dəb ən çox barmaqları uzun və daraqlı olan xanımların işinə yarayacaq. Çünki belə xanımlar ucu biz ayakkabılar giyinəndə barmaqlar daşırdı və xanımlarımızı olduqca kompleksə salırdı. Artık bu sezon bu cür komplekslerden xanımlarımızın canı qurtaracaq. Daha çox retro tərzini xatırladan arxası açıq, qabağı bağlı hündür ayakkabılar yenidən 2020-ci ildə dəbə geri dönür. Ötən illərdə görməyə alışdığımız rəngli çəkmələr də 2020-ci ilin trendləri sırasındadır. Bir çox xanımlarımız yeni dəbi bəyənməsə də biz ümid edirik ki, getdikcə, gözlər alışdıqca bu ayakkabıları da hər kəs çox sevəcək. Çünki bu cür ayakkabılar 80-ci, 90-cı illərdə çox sevilmişdi və artıq dəbə yenidən geri dönür. Xanımlar, 2020-ci ilin geyim tərzi də çox dəyişilib. İnşallah, gələcək videolarımızda sizlərə 2020-nin geyim tərzi haqqında da videolar hazırlamağa çalışacağıq. Siz bizi izləmədə qalın, videomuzu bəyənin, paylaşın və gözəl yorumlarınızı yazmağa davam edin. Kanalımızda başqa hansı mövzuda videolar istəyirsinizsə, yorum qismində qeyd etməyi unutmayın. Hər bir fikirləriniz mənim üçün önəmlidir, hər bir fikrinizi oxuyuram və hər birini cavablandırmağa çalışıram. Bu qədər qızlar, videomu bəyənməyi, paylaşmağı və like etməyi unutmayın. Hələlik!